dəyərli Kanal 12 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız iqtisadçı ekspert, həmçinin ADR hərəkatının sədri Qubad İbadoğludur. Biz onunla ölkənin və büdcənin durumundan danışacağıq. Hoş gəlmişsiniz Qubad bəy. Xoş gününüz olsun Tuya xanım. Əvvəlcə soruşaq ki, dünən büdcəni ekspertlərlə müzakirə etdiniz. Hansı narahatçılığınız var? Narahatçılığımızın sayı çoxdur. Hamısını sadalasam, yəqin ki, efir vaxtımıza kifayət qədər problem yaradar. Amma əsaslarını deyimdə. Əsas narahatçılığımız ondan ibarətdir ki, büdcə ilinin başlamasına 1 ay 10 gün qalmasına baxmayaraq, hələ də parlamentdə büdcə müzakirələri nə start verilməyibdir. Eyni zamanda məndə olan məlumata görə parlamentdə büdcə müzakirələrinə dekabr ayının 6-sında start verilməsi gözlənilir və bu deməkdir ki, parlament ən yaxşı halda hətta hər gün müzakirələr təşkil edəsə belə, deyək ki, 25 gün büdcəni müzakirə etmək imkanlarına malik olacaq və bu da təbii ki, parlamentin büdcə işi ilə əlaqədar kifayət qədər narahatçılıq yaradır. Və mən demirəm ki, parlamentdə büdcə müzakirə olunanda büdcəni dəyişəcəklər, təkmilləşdirəcəklər, daha mükəmməl büdcə olacaq. Onsuz da bizim əvvəlki praktika göstərir ki, parlamentdə büdcə müzakirəsi formal xarakter daşıyır və büdcə müzakirəsində ciddi dəyişikliklər aparılmır. Kosmetik bəzi əlavələr və dəyişikliklər həyata keçirilir. O da indiyə qədər də ola bilərdi, bundan sonra da ola bilərdi. Amma məsələ bundan ibarətdir ki, bu parlamentin əsas işlərindən biri olan büdcə prosesi ilə bağlı heç bir narahatçılığını ifadə eləməyiblər. Hətta mən bu yaxınlarda məsələyə münasibət bildirdim, çünki hesab edirdim ki, heç olmasa orada bizim gözləntilərimiz var da, yəni parlamentdə təmsil olunan müəyyən bir qrup var ki, həmişə iqtisadiyyatdan danışır, büdcədən danışır, amma heç birindən bir səs çıxmadı, bir soruşmadılar ki, ay hökumət, haradasan, niyə bu parlamentə büdcəni vermirsən? Axı bu büdcə əvvəlki kimi elə bir böyük büdcə də deyil ki, deyək ki, əvvəl 20 milyardlıq, 25 milyardlıq dollarını ifadə edirəm, bizim büdcəmiz var idi və onu hazırlamaq da, onu proqnozlaşdırmaq da yəqin ki, daha çətin olardı. İndi büdcəmiz son 10 ilin ən kiçik büdcəsidir dollar ifadəsində və biz bu büdcəni hazırlamaq üçün hökumət olaraq deyək ki, bu ilin fevral ayından işə başlamışıq. Yəni, həqiqətən mi 10 ay kifayət eləmədi ki, Azərbaycan hökuməti 2017-ci ilin dövlət büdcəsinin layihəsini hazırlayıb parlamentə təqdim eləsin. Və bilirsiniz ki, büdcə layihəsi ilə bağlı müzakirələr də göstərdi ki, hələ hətta Maliyyə Nazirliyinin büdcənin təqdimatı ilə bağlı iki dəfə dəyişiklik olubdur. Bir narahatçılıq bundan ibarətdir. Başqa narahatçılıq o Maliyyə Nazirliyinin büdcənin təqdimatı ilə bağlı verdiyi məlumatlardan doğur. Yəni, orada bilirsiniz ki, bir sıra dəyişikliklər var. Dəyişikliklərdən biri ondan ibarət idi ki, əvvəllər müdafiə xərcləri az idi və mən bu narahatçılığımı ifadə eləmişdim və indi də hesab eləyirəm ki, düzgün eləyiblər ki, müdafiə xərclərini artırıblar. Düzdür, müdafiə xərcləri mənfi xərclərdir. Hətta hesablama palatası da o xərclərin necə səmərəli istifadəsi ilə bağlı heç bir analitik iş və yaxud da yoxlama apara bilmir. Amma istənilən halda Azərbaycan müharibə vəziyyətində olan ölkədir. Müdafiə xərclərinin sekvestri, ixsarı düzgün deyildi. Və mən bu narahatçılığımı lap əvvəl böyüşmüşdüm. Və bilirsiniz ki, əvvəlki variantda müdafiə xərcləri az idi. İndiki variantda isə müdafiə xərclərini artırıblar. Və yeni variantda artan xərclərdən biri də investisiya xərcləridir. Və təbii ki, mən istərdim ki, Azərbaycan büdcəsi investisiya yönlü olsun, inkişaf yönlü olsun və büdcə əsaslı layihələr davam eləsin daha səmərəli, daha şəffaf, daha hesabatlı formada. Başqa bir narahatçılığımız ondan ibarətdir ki, büdcənin gəlirləri çox real görsənmir. Xüsusilə də mən hesab edirəm ki, əhalinin ödəyəcəyi vəsaitlərlə bağlı. Məsələn, alıcılıq qabiliyyətinin aşağı düşməsi ilə əlaqədar bilirsiniz ki, kifayət qədər artıq belə tendensiya formalaşdığına keçən proseslər baş verir və alıcılıq qabiliyyətinin aşağı düşməsi o deməkdir ki, həm əlavə dəyər vergisində, həm də aksiz vergilərdə əvvəlki kimi büdcəyə vəsait yığmaq asan olmayacaq. Amma bu illəri Azərbaycanın rəsmiləri növbəti üçün dövlət büdcəsində demək olar ki, əsasən iki mənbədən vəsaitin formalaşmasına diqqət yetiriblər. Biri neft gəlirləridir ki, neft gəlirləri bütövlükdə dövlət büdcəsinin 49,2%-ni təşkil edəcək gələn il və eyni zamanda bizim 16 milyardlıq büdcəmizin 4 milyard manatından çoxu əlavə dəyər vergisindən formalaşacaq. Narahatçılıq onda var, narahatçılıq fiziki şəxslərin gəlir vergisinin toplanmasında var. Çünki ölkədə iş yerləri sürətlə bağlanır, əməyin dəyərsizləşməsi prosesi gedir,
məvaciblər aşağı salınır, yeni əmək haqqı artımı gözlənilmir. Belə olan halda təbii ki, fiziki şəxslərdən daxil olan vergilərdə də əvvəlki səviyyədə yığımı təmin etmək mümkün olmayacaq. Ona görə mənim gələn hətta 16 milyardlıq və son 10 ilin dolların ifadədə ən kiçik büdcəsi adlandırdığımız 2017-ci büdcəsinin mədaxilin formalaşmasında narahatçılığım var. Mədaxilin formalaşmasında eyni zamanda əhalinin xərclərini artıran yeniliklər var. Deyək ki, bu barədə biz danışdıq və bunlardan biri ödənişli təhsil haqlarının artırılmasıdır. Çox güman ki, yeni qəbul olunaraq tətbiq olunacaq və növbəti tədris ilində valideynlər öz uşaqlarının təhsili üçün daha çox ödəmək məcburiyyətində qalacaq. Bizim narahatçılığımızı doğuran digər məqamlar da ondan ibarətdir ki, ümumiyyətlə, büdcənin deməli, xərclər hissəsində bir çox istiqamətlərdə yenə də Azərbaycan deyək ki, vətəndaşının rifahı üçün, onun sosial təminatı üçün lazımı qədər vəsait ayrılmır. O cümlədən səhiyyə büdcəsi, təhsil büdcəsi və Azərbaycanda indi mədəniyyət, incəsənət, bədən tərbiyəsi, informasiya vasitələri ilə bağlı 2017-ci ildə təklif edilən büdcə layihəsində xərcləmələr ciddi şəkildə deməli, azalmanı artıq indidən deməyə əsas verir. Və nəhayət, sonuncu narahatçılığımız regionlarla bağlıdır. Düzdür, regional xərclərin tərkibindən təhsil xərcləri çıxarılıbdır və bu bütövlükdə regionda olan ayrı-ayrı rayonların deyək ki, büdcələrinin xərc hissəsinin azalmasına gətirib çıxarıb. Amma bir çox rayonlarda demək olar ki, növbəti ildə dotasiya olmayacaq, onlar öz gəlirlərini, öz xərclərini ödəmək məcburiyyətində qalacaq və onların sırasında hətta məcburi köçkünlərin yaşadığı rayonlar da var, yəni işğal altında olan rayonlar var. Məsələn, Qubadlı rayonu belə çıxır ki, gələn il öz xərcini ödəməlidir, hansı mənbədən, necə. Ümumiyyətlə, regional münasibət regionlara dotasiya məsələsi, onların yerli xərcləri ilə gəlirlərinin tarazlaşdırılması üçün mərkəzləşdirilmiş büdcədən ayrılan vəsaitin miqdarı ilə bağlı qərarlar necə verilir, o da bəlli deyil. Çünki elə region var ki, ora dotasiya ayrılır, baxırsan ki, ondan çox sayda əhalisi olan regiona isə ondan az dotasiya ayrılıbdır. Yəni, burada bilinmir ki, əhalinin sayına görədir, bilinmir ki, regionun özünün maliyyə potensialına görədir və digər bir tərəfdən də bu regionların özünün maliyyələşdirməyə keçməsi müsbət tərəfidir bu işinə. Həqiqətən də Azərbaycan regionları indiki şərtlər çərçivəsində öz xərclərini ödəmək qabiliyyətinə malik olmalı idilər. Məsələ burasındadır ki, Azərbaycanda regionların sosial-iqtisadi inkişaf proqramı çərçivəsində 2004-cü ildən 2016-cı ilə qədər 39,5 milyard manat vəsait xərclənib. Çox təəssüflər olsun ki, o vəsait qeyri-məhsuldar, qeyri-kommersiya xarakterli olubdur və bugün də həmin investisiya layihələri əlavə dəyər yaratmadığına görə son nəticədə həmin vəsait də deyək ki, regionların büdcəsində və yaxud da dövlət büdcəsində özünü ifadə edə bilmir və bu da son nəticədə hesab edirəm ki, regional inkişafa ciddi problem yaradan səbəblərdən biridir və bundan sonra da regionlara Azərbaycan dövlət büdcəsindən və yaxud da digər mənbələrdən böyük investisiyalar qoyulması gözlənilmir. Qubad bəy, valyuta bazarında, ölkənin valyuta bazarında da ciddi gərginlik yaşanır. Artıq bir çox banklar yenə dollar satmaqdan imtina edirlər. Dollar 1.70 manat psixoloji həddini keçib. Sizcə valyuta bazarında nə baş verir? Bilirsiniz, valyuta bazarında artıq aylarlandır ki, baş verən prosesləri biz izləyirik, təhlil edirik və bir qənaətimiz ondan ibarətdir ki, valyuta bazarı o vaxt sabitləşəcək ki, valyuta Azərbaycan manatı özünün aparıcı deməli, valyuta vahidlərinə nisbətdə gerçək məcənnəsini tapacaq. Bugün Azərbaycan manatı özünün gerçək məcənnəsində deyil. Yəni, mən bu dəfələrlə bu ifadəni işlətmişəm. Aylarlandır ki, mən Mərkəzi Bankı bu barədə qərar verəndə ki, Maliyyə Sabitlik Şurası, Maliyyə Nazirliyi, mən doğrusu heç bilmirəm ki, bunun mexanizmləri nədən ibarətdir, amma görünür ki, bu qərar verənlər bu istiqamətdə müzakirələrdə iştirak edənlər bu məsələlərdə o qədər də deyərdim ki, adekvat adamlar deyirlər. Adekvat olsaydılar, elə əvvəldən kursu götürərdilər ki, Azərbaycan manatı gerçəkləşməyincə, öz gerçək məcənnəsini tapmayınca Azərbaycanda milli valyutanı sabitləşdirmək mümkün olmayacaq. Və gedən proseslər də onu göstərir ki, həqiqətən də hələ Azərbaycan manatı öz real dəyərində deyil və Azərbaycan manatının real dəyərinə çatdırmaq üçün Azərbaycan manatının devalvasiyası prosesi davam eləməlidir.
və devalvasiya prosesi hansı səviyyədə getməlidir, hansı nisbətdə aparılmalıdır. Bu da ölkədəki valyuta bazarının vəziyyətindən asılıdır və bugünkü durum da onu göstərir ki, ölkədə valyuta bazarında gərginlik var. Dollara tələbat getdikcə artır və bu təbii ki, həm daxili amillərdən qaynaqlanır, həm xarici amillərdən qaynaqlanır və yer gəlmişkən deyim ki, beynəlxalq bazarlarda da dollar özünün ən yüksək səviyyədə bahalaşmasını yaşayır bu günlərdə və dolların avroya nisbətdə məzənnəsi də getdikcə artır və bu həqiqətən də Azərbaycan manatına da təsirsiz ötüşmür və nəzərə alsaq ki, dekabrın 13-də, 14-də Amerika Birləşmiş Ştatlarının federal ehtiyat sistemində həm də çot dərəcələrin artırılması ilə bağlı məsələ müzakirəyə çıxarılacaq və çox böyük ehtimalla da çot dərəcələri artırılacaq, çünki ilin sonuncu toplantısıdır və növbəti ildən də hesab edirlər ki, bu yeni çot dərəcələrinin Amerika iqtisadiyyatında tənzimləmə prosesləri başlamalıdır və bu da təsirsiz ötüşməyəcək. Qonşu ölkələrdə, deyək ki, Türkiyədə, Rusiyada gedən proseslər də göz qabağındadır. Türkiyədə artıq 1 dollar 3 tam onda 3 lirə deməli səviyyəsinə çatıbdır. Rusiyada 1 dollar 1.65 və üzr istəyirəm 65-70 rubl arasında dəyişir. Yəni bunlar xaricdən olan təzyiqlər və təsirlərdir. Amma bunlar həll edici deyil. Həll edici olan Azərbaycanın daxilindədir. Azərbaycan iqtisadiyyatı üçün 2016-cı il bir sınaq ili idi və çox ağır bir il oldu. Azərbaycan iqtisadiyyatına reformalara getməli idilər. Ölkə reformalara çoxdan başlamalı idi. Bilirsiniz ki, martın 16-sında prezident sərəncam veribdi ki, strateji yol xəritəsinin hazırlanması ilə bağlı 6 ay müddət veribdi bu qrupa. Bu qrupda ümumiyyətlə kimlər iştirak eləyir və bu strateji yol xəritəsini necə hazırlayırlar? Çox təəssüflər olsun ki, biz ekspertlər bu barədə danışa bilmirik, çünki bu prosesdə iştirak eləmirik. Niyə o prosesdən müstəqil ekspertlər kənarda qalıblar? Mənim üçün də təbii ki, bu sualdır. Bu sualı yaxşı olar ki, bu qərarları qəbul edənlərə yuvarlayaq. Amma prezidentin sərəncamında göstərilirdi ki, daha doğrusu fərmanında göstərilirdi ki, yerli mütəxəssislər və ekspertlər prosesə cəlb olunmalıdır. Görünür, orada da selektiv yanaşma olubdur. Bəzilərini cəlb eləyiblər. Bizim kimi müstəqil danışan, düz danışan, obyektiv danışan ekspertlər isə proseslərdən kənarda qalıbdır. Və bu onu göstərir ki, istənilən halda hətta digərlərini də cəlb eləsələr, vaxtında sənədi təqdim eləmədilər. Bilirsiniz, bu sənəd 6 ay müddətində prezident aparatına təqdim olunmalıdır. Azərbaycan reallığında sənədin təqdim olunması bir müddət tələb eləyir, sənədin müzakirəsi isə bir çox hallarda ondan da çox müddət aparır. İndi gəlin bu reallıqdan çıxış eləsək, görək ki, Azərbaycanda bu sənədin hələ bundan sonra da bir 5-6 ay müzakirəsi getməlidir. Mən bilirəm ki, həmin sənədin qəbuluna bariyer yaradan kifayət qədər yüksək çinli məmurlar həm prezident aparatında var, həm nazirlər kabinetində var, ayrı-ayrı deyək ki, nazirliklərin rəhbərləri var. Onlar bu sənədin asanlıqla qəbul olunmasına imkan verməyəcəklər və mən hesab edirəm ki, o da müəyyən bir müzakirə üçün vaxt aparacaq. Bu baxımdan reformaların ləngiməsi, bütövlükdə həm də Azərbaycan manatının deyək ki, məzənnəsinin zəifləməsinə gətirib çıxarır. Çünki gözləntilər var idi ki, reforma gedəcək, Azərbaycan iqtisadiyyatı liberallaşacaq, ticarət açıq olacaq, daha çox deyək ki, ixracata yönələn deyək, siyasətə biz dəstək verəcəyik və son nəticədə Azərbaycanın valyuta bazarındakı gərginlik də bu səbəbdən aradan qalxacaq. İndi Azərbaycanın, baxıram, son 9 aylıq xarici ticarət dövriyyəsi ilə bağlı göstəricilərə gömrük məlumatları deməli, açıqlayır ki, Azərbaycanda orta aylıq qeyri-neft ixracatı 90 dollardır, 90 milyon dollardır. Təsəvvür edirsiniz, bu 90 milyon dollar valyuta bazarında heç bir dəfə hərraca çıxarılan valyuta qədər də deyil. Amma biz söhbət bir aylıq valyuta qazancından gedir. İndi yenə də ümidlərimiz qalıb neftə və hakimiyyətdə olanlar da otururlar, ancaq Allaha dua eləyirlər ki, neftin qiyməti bağlasın. Bu da dua ilə, deyək ki, müraciətlə bağlaşan bir proses deyil. Və bir dəfəlik bu nefti unutmaq lazımdır. Biz nə qədər ki, yenə də neftə fokuslaşacağıq, yenə də dövlət büdcəsinin gəlirlərinin yarısını həmin sektordan təmin edəcəyik və yaxud da valyuta bazarına vəsaitləri neft fondu, neft şirkəti çıxaracaq. Bir o qədər də Azərbaycan manatının yaxın dövrlərdə sabitliyindən danışmağa dəymir. Və biz başa düşürük ki, qısa bir müddətdə qeyri-neft ixracatını dəfələrlə qaldırmaq da mümkün deyil. Amma məsələ bundan ibarətdir ki, Azərbaycanın qeyri-neft İxracatı potensialı indikindən yüksəkdir, yəni aylıq 90 milyon deyil və bunu qaldırmaq üçün də sadəcə olaraq hökumət daha çox çalışmalıdır və bazarı liberallaşdırmalıdır, rəqabəti dəstəkləməlidir, monopoliyalara son qoymalıdır və bu son nəticədə hesab edirəm ki, həm daxildə ayrı-ayrı yerli istehsalın
inkişafına xidmət eləyəcək və valyut olan tələbatın da azalmasına gətirib çıxara bilər. Bu tələbatın azalması da manatın dəyərinin möhkəmlənməsi istiqamətində Mərkəzi Bankın deyək ki, manevr imkanlarını artıra bilər. Amma indiki halda hər şey Mərkəzi Bankın üzərinə atmağın da tərəfində deyiləm. Həqiqətən Mərkəzi Bankın resursları məhduddur. Getdikcə tükənir. Amma neft fondunun vəsaitləri də var. Ölkənin valyuta ehtiyatları kifayət eləmirmi manatı bir müddət sabit saxlamaq üçün? Bilirsiniz, o yanaşma özü düzgün deyil. Bugünləri Azərbaycanda həmin vəsaitləri çıxartsaq, yenə də həmin vəsaitlər olan tələbatın nəticəsində neft fondunun da vəsaitləri əriyəcək, Mərkəzi Bankın vəsaitləri də əriyəcək və son nəticədə də yenə də biz manatı öz deyək ki, gerçək dəyərinə gətirib çıxara bilməyəcək. İndiki səviyyəsində saxlayacağıq. Ondan sonra nə baş verəcək? Sabahları neft fondunun vəsaitlərini çıxarmayanda, deyək ki, Mərkəzi Bankın valyut ehtiyatlarından istifadə eləməyəndə ondan birdən-birə manatın dəyərində çox ciddi şəkildə deyək ki, ucuzlaşma baş verə bilər. Ona görə proses tədricən aparılmalıdır. Üzən məzənnə kursuna, rejiminə üstünlük verilməlidir. Və mən başa düşürəm ki, azad şəkildə bunu həyata keçirsələr, son nəticədə manatın məzənnəsində ciddi dəyişikliklər baş verə bilər və bunu Mərkəzi Bank tənzimləməlidir və bu tənzimləmə prosesini davam etdirməlidir. Amma mən əvvəl də proqnoz vermişdim ki, Azərbaycan iqtisadiyyatı üçün ilin sonuncu 2 ayı kifayət qədər çətin olacaq. Azərbaycan iqtisadiyyatının bu 2 aylıq gərginliyini nəzərə alaraq bütün strukturlar buna hazırlaşmalıdır. Amma yenə də həmin siyasətdir, eyni deyək ki, yanaşmadır, eyni valyuta rejimidir və eyni satıcılar və alıcılar bazarda çıxış edirlər və hesab edirəm ki, bu proseslərdə həm də iqtisadiyyatın daxilində baş verən deyək ki, korrupsiya, mənimsəmə halları da əhəmiyyətli rol oynayır. Məsələn, bu yaxınlarda açıqlanan həm Beynəlxalq Bank ilə bağlı, həm Rabitə Nazirliyinin işi ilə əlaqədar məlumatlar göstərdi ki, küllü miqdarda valyuta vəsaitləri gizli iqtisadiyyatın dövriyyəsində olubdur və qeyri-rəsmi ödənişlərdə istifadə olunubdur. Yəni, bunlar Mərkəzi Bankın idarə etdiyi vəsaitlər deyil. Mərkəzi Bank yollara təsir etmək qabiliyyətinə malik deyilsə, Mərkəzi Bank deməli manatın məzənnəsini də tənzimləməkdə çox aciz olacaq. Və bu günlər Azərbaycanda dövriyyədə olan həm qeyri-rəsmi, həm rəsmi, həm də ki, banklarda əmanət şəklində, həm kredit şəklində vəsaitlərin çoxu dollarlandır. Və bu dollarlandırsa, deməli, Amerika Birləşmiş Ştatlarının federal ehtiyat sisteminin qərarı ona təsir etmək imkanına malikdir. Azərbaycan Mərkəzi Bankı ancaq manatı tənzimləyir. Azərbaycan Mərkəzi Bankının Azərbaycanda dollarla olan rəsmi və yaxud da qeyri-rəsmi dövriyyə təsir eləmək imkanları çox azdır. Mən demirəm ki, yoxdur, amma çox azdır. Və ilk növbədə iqtisadiyyatda dollarlaşmanın qarşısını almaq lazımdır. Bunu da ancaq yerli istehsalın inkişafı ilə nail olmaq mümkündür. İnsanlar manata etimadlarını itiriblər, banklara inam yoxdur. Yerli istehsal məhsulları bazarda kifayət qədər azdır. Yəni ki, hesablaşmalarda biz məcburuq ki, yenə dollardan istifadə eləyək. Mən sahibkar olaraq bunu nəzərdə tuturam və həmin dollarlar son nəticədə ölkədən çıxır və ölkəyə mal gətirilməsi üçün xaricdə xərclənir, regional bazarda, beynəlxalq bazarlarda və ölkəyə gələn mallarda istehlak bazarında manatla təqdim olunur və yenidən dollara tələbat yaranır. Və bu iki tərəfli proses kifayət qədər ciddi fəsadlar yaradır. Bir tərəfdən qiymətlər bahalaşır, digər tərəfdən eyni zamanda dollara tələbat artır, deyək ki, manatın məzənnəsi ucuzlaşır və eyni zamanda dollarla manat arasındakı fərq böyüdükcə valyuta ilə olan kreditlərin geri qaytarılması riski də yüksəlir. Və əvvəllər yenə də valyuta ilə kredit götürənlər razı idilər ki, deyək ki, 1 manat 50 köpüyün 1 dollara nisbətindən məsələsi deyirəm. Öz borçlarını ödəsinlər. İndi kim gedəcək, hansı ağlısız, deyək ki, 0.78 manatla 1 dollara nisbətində götürdüyü krediti gedib 2 manat 1 dollara nisbətində ödəyəcək. Bu, ümumiyyətlə mümkün olan şey deyil. Heç bir sahibkar o qədər mənfəət əldə edə bilməz ki, geçsin o krediti bağlasın. Və heç bir vətəndaş da hətta valyuta ilə götürdüyü kreditə görə o qədər qazana bilməz ki, geçsin onu bağlasın. Nəyə görə onlar məzənnə fərqindən yaranmış bu boyda xərc ödəməlidirlər, əlavə faizləri ödəməlidirlər. Yəni, bunları başa düşmək o qədər çətindirmi? Bunu başa düşən adamlar nədən bu qərarları vermirlər? Niyə bank sistemini bilə-bilə çöktürürlər? Niyə Azərbaycanda manatın məzənnəsini getdikcə öldürürlər? Elə bir ki, məqsədli şəkildə baş verir. Və mən hətta bəzən şübhə eləyirəm ki, görünür kimlərsə bunlardan böyük qazançlar qazanırlar. Yeri gəlmişən Qarabazar dəfələrlə fəallaşır. Bunda kim maraqlıdır sizcə? Təbii ki, müəyyən qüvvələr maraqlıdır. Qarabazarda hər adam çıxış eləyə bilmir ki, indi biz Beynəlxalq Bankda 5 il bundan əvvəl nə baş verdiyini indi bilirik də. Mən elə gəlir ki, indi bugün Azərbaycan iqtisadiyyatında da
nə baş verdiyini 5 il sonradan biləcəyik. Bəlkə ola bilər 1 il sonradan biləcəyik. 1 il sonradan biləcəyik ki, bu manat məsələsi bir manipulyasiya alətinə çevrilibdir. Manatın məzənnəsinə istifadə edib böyük pul qazananlar olubdur. Ölkənin bankların kapitalını öz kapitalına çevirənlər olubdur. Yəni biz bunu yəqin ki bir müddətdən sonra biləcəyik. Çünki başqa cür normal iqtisadi məntiqlə, yəni sağlam düşüncə ilə bunu izah eləmək mümkün deyil. Bunu əgər bizlər biliriksə, müzakirə eləyiriksə, jurnalistlər bunu dəfələrlə yazırsa, nəyə görə Mərkəzi Bank maliyyə bazarlarına nəzarət palatası müvafiq qərarlar qəbul eləmir, adekvat addımlar atmır. Nəyi gözləyirlər? Yəni həqiqətən gözləyirlər ki, Azərbaycanda 10 yox, 20 bank bağlansın. Azərbaycanda deyək ki, 10 min yox, deyək ki, 100 min adamın əmanəti batsın. Bəs bilmirlər ki, bunun hansı bir sosial fəsadlar olacaq, hansı təsirlər olacaq. İnsanlar ömrü boyu zülümlə yığdıqları pulu öz övladlarının gələcəyi üçün, eyni zamanda özünün deyək ki, müəyyən bir problemlərini, mənzil, digər əmlaklarını həll eləmək üçün aparıb banklara qoyublar. Bu gün o banklardan o pulları geri götürməkdə problemlər var. Və özünə hətta güvənən banklar da onu vaxtında vermirlər, tam şəkildə vermirlər. Verilən valyuta ilə qoyulan vəsaitləri manatla qaytarırlar. Yəni bu insanların təbii ki banklara olan inamının sarsıdılması deməkdir. Və o banklardan da vəsaitlər geri çıxandan sonra bundan ən böyük itirən iqtisadiyyat olacaq. İqtisadiyyata xarici investisiya gəlmir. Büdcə əsaslı investisiya layihələri getdikcə azalır. Deməli, bankların kredit qoyuluşunun rolu daha da artmalıdır. Amma əksinə, banklarda kreditlərin qoyuluşu son statistik məlumatlara görə 12%-dan çox azalıbdır. Və mənə elə gəlir ki, bu getdikcə daha da aşağı düşəcək. Və bu son nəticədə iqtisadiyyatın qidalanması üçün əsas mənbələrdən birinin sıradan çıxarılması, iqtisadi durğunluq, tənəzzül prosesini daha da dərinləşdirəcək. Və bu il şans ili idi. Azərbaycan hakimiyyəti bu şansdan istifadə eləmədi. Azərbaycanda əgər düzgün iqtisadi siyasət yerlidilərdirsə, ilin sonunda biz pozitiv dəyişikləri görə bilərdik. Əksinə, ilin sonu daha negativ görüntülərlə biz iqtisadçıları narahat etməyə başlayıbdır və mən hesab edirəm ki, hətta növbəti ilin yəqin ki, ilk 4-5 ayda Azərbaycanda bu tənəzzül, bu dəki durğunluq davam edəcək və ona görə də bu ayda daxil olmanın yaxın 6 ay Azərbaycan üçün, Azərbaycanın iqtisadiyyatı üçün hesab edirəm ki, ciddi bir sınaq dövrü olacaq. Son olaraq soruşum, Beynəlxalq Bankda bu günlərdə açıqlandı ki, 10 milyard yeyinti olub və o agrokreditə ötürüldü, həmin qaytarılmayan kreditlər. Sizcə həmin kreditlərin qaytarılma ehtimalı varmı bundan sonra? Agrokredit onu qaytara biləcəkmi? Bilirsiniz, gələk agrokredit açıqlama bilək ki, o kreditlərin hansı hissəsi ki, ümitsiz borçlardır, hansı hissəsi şübhəli borçlardır. Yəni, bunların təsnifatı var. Biz o kreditlərin təsnifatını görməyincə onun hansı hissəsinin qayıtmasını qiymətləndirmək çətindir. Və agrokreditin də əsas məqsədi ora cəlb olunmaqdır. Ondan ibarət idi ki, əvvəla problemli kreditlərin məbləğini müəyyənləşdirsin. Artıq məbləğ müəyyənləşdirilib və bizim gözləntilərimizlə müqayisədə daha çox, daha iri orada problemli kreditlərin olduğunu deməyə əsas verir. Çünki əvvəllər biz 6 milyarddan danışırdıq, indi söhbət 10 milyarddan gedir. Və bu kreditlərin sonrakı təsnifatını da gərək agrokredit açıqlasın ki, bu 10 milyardın hansı hissəsi deyək ki, bu günləri qaytarılma ehtimalı 30%-dir, hansı hissəsində 50%-dir, hansı hissəsində deyək ki, 70%-dir, hansı hissəsində 100%-dir. Bunda kreditlərin təsnifat qaydaları var. Ona uyğun olaraq agrokredit tərəfindən gərək kreditlər qruplaşdırılsın və həmin qrupa uyğun olaraq da kreditlərin bir qismi geri qaytarsın. Əks təqdirdə 10 milyard dollar kreditin geri qayıtmaması təbii ki, Azərbaycanda kifayət qədər böyük bir problem yaradacaq. Bütövlükdə bank, maliyyə, hesablaşma sisteminə və bu kreditlər dövrəyə qayıtmazsa, gizli iqtisadiyyatın səviyyəsində də ciddi şəkildə artıma doğru dəyişiklik baş verəcək. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun, dəvətinizə görə minnətdaram. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız ekspert Qubad İbadoğlu idi. Biz onunla büdcənin və ölkənin iqtisadi vəziyyətini dəyərləndirdik. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.